Hansı sözləri ismin iki halında düşünmək olmaz? Fikir sözü sözlərdəndir ki, ikinci hecasındakı saiti həm hal, həm də mənsubiyyət şəkilçisi gəldikdə kökdəki saiti düşən sözlərdəndir. Və bu şəkilçimiz saitlə başlanan şəkilçi olmalıdır. Fikrin sözü bu formada biz bu sözü həm adlıq sənin fikrin, o zaman burdakı in şəkilçisi Mənsubiyyət şəxsi olur. Fikrin mənbəyi desəm, o zaman in şəxsi yiyəlik hal şəxsi olur. Demək, fikrin sözü həm adlıq, həm də yiyəlik halda düşünə bilərik. Fəslin eyni qaydanı tətbiq edirik. Burada in şəxsini həm hal, həm də mənsubiyyət kimi düşünə bilərik. Ömrün sözü də eyni qaydanı tətbiq eləyərək müəyyən eləyirik. Amma Alın sözü sözlərdəndir ki, həm alın, həm bulun. Bunlar saitlə başlanan mənsubiyyət gəldiyi zaman kökdəki saytı düşür. Hal şəkilçisi gəldikdə kökdəki saytı düşmür. Əgər alının formasındadırsa, bu zaman adlı halda Əgər alı nun formasındadsa, üçecalı sözdüsə, yəni aldadır. Və bizə verilən söz alının formasında olduğuna görə biz onun adlıq halda olduğunu müəyyən edirik. Digər sözdə də bu qaydanı tətbiq edirik. Əgər bu söz boy nun formasındadsa, yəni g n arasındakı sait düşübsə, deməli qəbul etdiyi şəkilçi mənsubiyyət şəkilçisidir və bu söz adlı xaldadır. Doğru cavabımız 4 və 5-dir.